Valla nə tərt olasın, nə tər məktəbə yollasın o uşaq. Hardan alsın o paltarı, hardan alıb yedirib görək verib yollasın. Aparsın diləndirsin, bax o küçələrdə. Özüm vətən uğrunda xalq məlumatı itirmişəm. Özüm qolumu qıçım birini itirmişəm. O biri də tutulub 40 ildə müəllimə işləmişəm. Mən aldığım pensiyanı bunlara verirəm. Hava da ki, bunlara verim mən. Ana belə olur, tutuluyor da uşağı. Mənə qarşı bu ana məcburdur. Heç də bir yerdən köməkləri yoxdur bunların. Ata edir onun onun qapısında nökərçilik olsa eləyir, olmasa da mənim üstümə yürür. Gecəlik qapını dör, qaldığım zaxmada, gəl bana körək ver bir dənə. Mən havadan belə yaşayayım, ay qızım. Mən bunlar yazıq deyim bu körpələr. Yağan yağış başına yağır.